bir xoş qədəm tapmışsınız. Eynən intiqam, mən də razı. Və bu da onu göstərir ki, yəqin tamaşaçı çox arifdir, anlayacaq. Müəyyən paralel münasibətlərdən özünüzdə narahatsız, xeyr, verilişin əvvəlində... Valla, səmaya baxıram, elə təmiz sifəti, elə hə... Bəs yaxşı, niyə görə bu qədər əmin olan bir adam? Axırda dediniz, əgər uşaq ondan olarsa... Mən alıb verəcəm, Elşənə söz vermişəm. Niyə onda dayandı, belə deyək də, belə duruxdu? Elşənə nifrət edir bu qadın. Əminliklə demədi, xoş qədəm xanım. Əminliklə demədi onu. Demədi ki, açın, elə bir şey ola bilməz. Ona duruxdu, əminliklə demədi. Özcan bəy, mevlanalıq zaddıq iş qalmayıb. Nəsə, Özcan, məsələ kərisi çıxıb etala, onunla görə. Bu dəfə mevlana özcə tutuzdura biləsiz şey deyil. Özcan bəy, ürək yumuşaqdır. O xoş qədəm kimi, siz də mənim kimi həmişə belə saf demeyim, saflıq türklərdə saf biraz yaxşı söz deyil. O... Ürəyi təmizlik deyək də. Ürəyi təmizlik hamıya inanmaq. İnanırız, bir xoş qədəm tapsız. Zaman gələcək. İndi yox. Biz öyrəşmişik insanlara dəyəri itirdikdən sonra verməyə. İndi söyürük, vururuq, döyürük. Ondan sonra haqqına giririk, qısqanırıq. Çünki biz başarılı insanları sevmirik. Biz uğurlu insanları sevmirik. Çox təəssüf, ən pis xüsusiyyətimizdir. İtirdikdən də sonra palaz-palaz yazılar yazırıq. Aman Allahım, mən bir dəfə görmüşəm. Dəfələrlə. Məni öldürmək istəyən bacımın oğlu öləndə bir də baxdım ki, diz çöktü mənim ayaqlarımın altında. Özüm belə məhəttəl qaldım, fikirləşdim ki, mən bu adam haqqında niyə belə düşünürdüm. Bu mənim ayaqlarıma diz çöktü. Öpdü ayaqlarımla. Bildin də kimi deyirəm, hə? Təsəvvür edirsiniz. Sonra belə qaldım, özümü danladım. Nə qədər pis insan olduğumu dedim. Birdən belə çıxdım çölə o adamdan sonra. Baxdım ki, deyir ki, çox şükür, əzab çəkir. Ürək yanır, ləzzət edir mənə. Dualarım qəbul olundu. Dualarım qəbul olundu. 14 yaşlı bir uşaq ölü, bey. Yəni, biz buyuq. Göz yaşını silmək üçün gələnlərə də inanma. Rahat olub, sənin çəkdiyin əzaba sevinmək üçün gəlir. Dost odur ki, sənin sevincinə sevinə bilsin. Kədərli gününə düşmən də gələcək, dost da gələcək. İndi ay Səma. Aldat bizi aldatdığın qədər, onsu da. Heç nə danışma, heç nə istəmirəm. Bax, bu bahalı testi etdirdim. Ya Allah, məndən öncə baxa bilməzsən. Kağız bir jüqün nə qiymətləri. Ya Allah, ya Allah. Gör nəyə deyirik, ya Allah, valla. Gör nəyə deyirik, ya Allah. İntizarımıza son olsun deyirik də. Ona da yaxşı don geyindirə bildi, nəyə valla. Nə deyir? Mikrofonun. Yəni, nə bilim, tamam. Necə? Nə dedin? Həyəcana düşdüm. Nə dedin? Ürəyim partladı. Niyə ürəyim partlayır ki, sən? Qoy buradakıların ürəyi partlasın. Ekran qarşısında oturub həyəcan keçirəm. Əminlik yoxdur. Geri getmə, Radə xanımı öldürəcəksən, irəli gəl. Əminlik yoxdur, əminlik. Yox, əminlik deyil. O adama inanmıram. O reklam arasında deyilmək bir dəvələ edənəm. Mən sən eləyə bilər bəlkə. Sən ona inan, o adamı neyinirsən, ona inan. Urfanə Gülhanı. Ailəvi yoxa çıxıblar. Ailəvi yoxa çıxdılar. Neyinir? Narahat olma. Boşuş mənim. Urfaniyə nə oldu? Hə, hə, hə. Çağırın göz. Səman halı da təbiidir də, həyəcanlanır. Həqiqətən, o elə möhtəşəm cavabdır ki, insanı həyəcanlandırmaya bilməz. Xoş qədəm hanım. Deməli belə. Hamı deyilə gözlər, elə bir instituta sənət verir, nəticələri. Və indi onun olacaq, onun olacaq yəni də.
Hiç ismi geçmeyen biri. Kimindir sen onun acaba? Yok, üçüncü hayat yoldaşı. O deyir, benim üçüncü hayat yoldaşım. Yok, bir, yoksa Erşen, başka... Erşen'le bir ilde ayrılıp, Erşen iddia edir ki, yalan deyir o, mənə nifrət edir, uşağımı elimden almak istiyor. Kadın da deyir ki, mən seninle ayrılmışam, bir ilde senin yanında yokam. Mən səndən ayrıldıqdan sonra bir insanla münasibət qurmuşam, yaşamışam, ailəmdir. Məndən əl çək, uşağın sənə aidiyyatı yoxdur. Bu da deyir ki, uşaq mənimdir və mənim də, Xoşqədəm xanım, sübut eləyin, alıram uşağımı. Səhv eləyir ya düz eləyir. Özüm burada deyil. Gel bura. Necə? Mənim üzümə diqqətlə baxır. İntiqam mənə bu imtihandan da betərdir. Bir özümdə deyiləm. Özündə deyilsən. Bu dəqiqə özündə olacaqsan. Deməli. Ya Allah. Hamı üstü başını İran. Nigar xanım bizə bana verə gedək nə olacaq? Ən çox mən həyəcan keçirirəm. Elşən Nəbiyev Hacı Əli oğlu. Düzdür mü? Səma Fərəməzova. Atanın adı nədir? Hə? Əbifət. Atanın adı niyə yoxdur? Dəyərləndirilən uşaq Mələk Fərəməzovanın DNT materialı ilə ata Elşən Nəbiyevin DNT materialı valideynlik baxımından Eşe niye gülürsün? Allah sizin ikinizə də, bax bə sizin kimilər var, da onlara övlad verməsin. Övladı layiq olan valideynlərə versin. Övladı əlində oyuncağa çevirən, öz ambisiyaları, egoları, mənfaatlarına qurban verənlərə uşaq verməsin. Sizin kimilərə yox. Siz layiq deyilsiniz o uşağa. Daha çıxmamış gülürsən, imkan ver qoyun. Siz layiq deyilsiniz o uşağa. Allah haqqına olsun. Necə? Allah razı olsun. Allah haqqına olsun. Vallahi mən də deyirəm, sənin kimi mənim də gözləntilərim var. İnşallah Allah layiq olmayanların cəzasını verər. Amin. Deməli, dəyərləndirilən uşaq Mələk Fərəməzovanın DNT materialı ilə ata Elşən Nəbiyevin DNT materialı valideynlik baxımından uyğun deyildir. Qatıb qatıldırmamışam. Sadəcə olaraq mən bugünəcən çox ədalətsiz qərarlar görmüşəm. Mən inanmadım ki, burada ədalətli qərar veriləcək. İnanmadım. İnanmadım burada ədalətli qərar veriləcək. Bir saniyə. Sevmirəm ki, çünki mən düzsüm. Yox, axı bu insan mənim üzərimə düşürdü. Mikrofonu yaxın tut, görüm, qoyun, qoy danışsın, Səma danışsın, görüm. Axı bu məni rəzil eləmək üçün çıxmışdı bura. Axı, mən düz danışırdım. Qurban olum sənə qorub gedəm, xanım. Mən bilirsən, bir deyə səni seçmişəm. Bilirəm, ədalətlisən. Məni qorxutdular. Məni o adam var, bu uşağın atası qorxutdu. Dedi ki, əgər sən getsən, mən kimi... Xoşqədən baxmayacaq, eləməyəcək. Ondan da əlavə dedim, səni mən kimi eləyəcək. Atanın evini bilirəm, bana gedib çıxacam atanın evini. Allah cəzalarını versin. Xoşqədən xanım, əgər atalıq verməsə də belə, mənə bir iş tap, uşağımızı ağlayım, qurban olum sənə. Mən inciyirəm, belə şeylə dözə bilməyəm, nəyə bağlayın. Atası mənə dedi ki, sən... Boğdum Xoşqədəm xanım, indiyəcən ədalətli qərar görməmişəm mən. Sənin əlindən öpmə istəyirəm, qurban olur öpür sənin əlindən. Etmə, etmə. Qurban olur, qurban olur, qurban olur, qurban olur.
Xahiş edirəm, qalxma. Yol olsun, sənə. Bunu qoyma, ədalətsiz yolsun. Nə olur, qurban olum. Qurban olum, canım. Nə olur, qoyma. Mən ədalətsiz insanların içindəyəm. Vallahi heç kəs məni incitdirlər, hamı incitdir, heç kəs mənim az tərəfimdə deyil. Bu sənin tərəfindədir. Yaxşı çıxsın. Su verin də bir babaca. Mən xahiş edirəm. Mən nə də olsam heç vaxt yalan danışmaram. Nöqtə virgülə qədər düz danışaram. Bir qadın necə ola bilər ki, bilməsin, onun uşağı kimdəndir? Qədəm xanım, 2 yaşı qədər mələyi mən Əfqanla danışdırmışam. Deyim, qızım, canım, bir dəqiqə, bağlayın Əfqan. Özüm, sevirsənsə çıx bir dəqiqə. Olur, qurban olum. Mənim uşağımı qoyma, haqqım olsun. Bax, mənim atam da dünyada yoxdur, yetim qızam mən. Qurban olum, sənə qurban olum. Mən yetim qızım, atam da yoxdur. Qurban olum, hər kəs hər şeyini atır mənə. Dözə bilmirəm, ay xoş qədəm qanım. Dözə bilmirəm, ürəyəm dözmür. İnsanam mən. Başdan deyiləm. Başa düşün. Mən övladı özüm üçün dünyaya gətirmişəm. Gələcəyim üçün tək qalmayım deyə. Mən deyirəm kişini. Elə kişini deyirəm. Əgər bir kişi namusuna sahib çıxın, sizin bir sözünüz var, deyirsiniz, mənim üçün söz namusdur. Yəni, mən də onun sözünün namusu bildim. Amma yalan imiş, onun namusu yox idi. O uşaq Əfqanındır, Əfqanındır mən sənim, Əfqanım. Sakitləşdir, Nigar. Sakitləşdir. Qurban sən doğruç oldu, doğruç, doğruç. Sakit ol, Qədəm xanım sənə lazımdır, kömək eləyəcək. Allah heç bir qadını köməksiz. Biz də yanındayım. Mən sənə inanırdım, bax əvvəldən inanırdım. Mən də özümə inanırdım, sadəcə olaraq nə bilib, Allah üçün də çətirdik. Başa düşürük səni, amma biz sənə tap gətir, sənə də əsasında hərəkət eləyək. Səbirli ol, səbirli ol. Yəma, bugündən mən də sənin yanındayım. İşə düzətmədə də mən də kömək eləyəcəm. Baş üstə, baş üstə. Eləyəcəm kömək, nə lazımdır? Belə yazı bazı işini bacarıram. Kompüter bilgilərim də var. Maşallah. Xahiş edirəm, qurban olun üzərə. Kömək eləyəcəksən, narahat ol. Mənə öz rayonumda, ha, çoxu yazır ki, bu qız şəhərdən istəyir. Xeyr, mən şəhərdən istəyirəm. Öz rayonumdan mənə, belə qoş qədəm qalın. Mən olsun, yaşaya bilmərim, o ilay olsun. Bizim layihəmiz var orada. Nə olar, qurban olun. Mənə bir dənə iş var. Melindidən iş verirəm, istəyirəm sənə. Layihəmiz var orada. Sən də mən anam, qurban olum sənə. Sənə canım qurban, məni nə olar tək buraxın. Tək yəm qurban qalım, atam var idi qalım. Mən artıq iş verdim, sənə artıq sənə iş verdim. Bizim layihəmiz var orada. Sağ olun. Sadəcə onu bilsin, sənə çox dilimə gətirib, mənim kesə verdiyini eşitə demişdim. Demişdim, uşaq sənin olsun, 2 əlimlə sənə verəm. Sadəcə olaraq, mən dözə bilmirəm, bu uşaq kimə verim, belə söz deyə bilmirəm, nə qorxdur. O, mənim balamdır, canımdır. Hiç kəsə verməyəm, özüm bax. Verməyəm, canım qurban olum. Bax, biz kömək eləyəcək, sənə mən işə kömək eləyəcək. İş verin, iş verin sənə. Bir də qorxdur, qədəm qalım. Mən ali təhsil alıram.
ya da ala bilmirəm de, benim orada sənədlerim var. Mümkünsə o sənədlər de orada gedizdirdir, ne olur. Diplomam zadım, her şey orada. Gediz, okuduğum üniversitede su bakalavur kim kabul olmuşam. Ne olur, kurban olum. Abi beni görüyor. Ağa İlnur'a kalıp, çaresizlikten eləmişim, kurban olum. Uşağı izledim, senin benim evladım olsun. Ben deyirdim, Sema Melek kimidir, ben inanıram Sema'ya. Mən inanıram Səmaya və doğru da çıxdı. Oy, nə qədər qəddarsınız. Mən belə ağladım. Siz çox qəddarsınız. Səmaya doğru çıxdı sözündə, qərarında. Mən sənə inanıram. Qəddardır. Bəli, acizlikdən, kimsəsizlikdən. Və bir də ona rast gəlmiş kişilərin vicdansızlığından. Kimim? Bıraxmayın ora, bıraxmayın. Bırakmayın. Otur, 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 otur. Otur, uşağı vermeyin, uşağı vermeyin. Mühafizəni çağırın.